Salam, Xətai rayonu 261 nömrəli məktəb-liseyin ibtidaisinin müəllimi Dadaşova Fidan. Gəlin yeni mövzu ilə tanış olaq. Bizim vətənimiz Azərbaycan, paytaxtı Bakı şəhəridir. Respublikamız şərqdən Xəzər dənizi ilə əhatə olunmuşdur. Xəzər dünyanın ən böyük gölüdür. İlə bugünkü dərsimizdə də Xəzər dənizi haqqında geniş bilgilər alacaq. Xəzər dənizi niyə göl deyil, dəniz adlandırılır? Xəzər dənizinin ərazisi çox böyükdür. Dənizə aid bir çox xüsusiyyətləri daşıyır. Dənizin göldən əsas fərqi nədir? Gəlin araşdıraq. Dənizin okeanla əlaqəsi olur, gölün isə yox. Gölün suyu içməli, yaxud şorsulu olur, dənizin suyu isə yalnız duzludur. Gəlin isə Xəzərin adı ilə bağlı tarixi məlumatlara nəzər salaq. Qədim zamanlarda Xəzəri müxtəlif adlarla adlandırmışlar. Kaspi də Xəzərin tarixi adlarından biridir. Qədim xəritələrdə Xəzər dənizi, Gilan dənizi kimi də adlandırılırdı. Bu adların hər ikisi uzaq keçmişdə onun sahillərində yaşamış qədim türk tayfalarının adı ilə bağlıdır. Xəzər dənizi yer kürəsində ən böyük axmaz göldür. Avropa və Asiyanın kəsişməsində yerləşir. Xəzərin sahəsi təxmini olaraq 380 min kvadrat kilometrdir. Azərbaycanın xəritəsində Xəzərin içinə doğru uzanan Abşeron yarımadası aydın görünür. Gəlin görək yarımada nədir? Yarımada üç tərəfdən su ilə əhatə olunan, bir tərəfi quruya birləşmiş yerə deyilir. Respublikamızın paytaxtı Bakı şəhəri Abşeron yarımadasında yerləşir. Kür, Samur çayları da Xəzər dənizinə tökülür. Xəzərə tökülən ən böyük çay Rusiyada yerləşən Volqa çayıdır. Xəzərdə çoxlu ada var. Pirallahi adası Xəzərin ən böyük adasıdır. Xəzər dənizi haqqında ən qədim məlumatlara Assuriya gil qablarının üzərindəki yazılarda rast gəlinir və o Cənub dənizi adlanır. Xəzər dənizində suyun səviyyəsi daim dəyişir. Bir vaxtlar Xəzər dənizinin suyu Qız qalasına qədər çatarmış, indi isə Qız qalasından xeyli aralıdır. Xəzərdən neft də çıxarılır. Bu zaman dənizin sularına xeyli neft qarışıb onu çirkləndirir. Üstəlik Volqa və Kür çayları özləri ilə şəhərlərin, zavod və fabriklərin çirkab sularını gətirib Xəzərə tökür. Bakı şəhərinin kanalizasiya suları da Xəzərin Azərbaycan sahillərini çox çirkləndirmişdir. Xəzərə axan çaylar vasitəsilə gələn çirkləndiricilər, sahil zonasında yerləşən şəhərlərdən və sənaye obyektlərindən çirklənmə, dənizdə neft hasilatı və nəqli ilə əlaqədar çirklənmə, Xəzər dənizi səviyyəsinin qalxması nəticəsində sahil zonasında su altında qalmış mənbələrdən çirklənmə. Çirklənmələr nəticəsində dənizin canlılar aləmi ziyan çəkir. Əgər vaxtında tədbir görülməsə, dənizin suları çirklənməkdə davam edər. Orada yaşayan canlılar artıq bu sularda yaşaya bilməyib məhv olar. Bu zaman Xəzər ölü dənizə çevrilər. Buna görə də Azərbaycan dövləti Xəzərin canlılar aləmini qorumaq üçün müxtəlif tədbirlər görür. Xəzərin özünə məxsus canlılar aləmi var. Xəzər dənizi başqa dəniz və göllərdən seçilir. Xəzərin faunası tipik dəniz faunasından ciddi fərqlənir. Xəzərin sahil zonasında 3 qoruq yaradılmışdır. Azərbaycanda Qızıl Ağac, Rusiyada Həştərxan, Türkmənistanda Xəzər. Xəzərdə 920-yə yaxın heyvan növü yaşayır. Xəzərdə onurğalıların 79 növü mövcuddur. Bunlardan başqa Xəzərdə 101 balıq növü də mövcuddur. Xəzər dənizində nərə, uzunburun, qaya balığı, ağ qızıl balıq, qızıl balıq, Xəzər siyənəyinin 5 növü, ziyad, gülmə, çəki, xəşəm və başqa balıq növləri var. Xəzərdə ağ balığın qiymətli növləri yayılmışdır. İlan balığı, qızıl xallı balıq növləri Azərbaycan Respublikasının qırmızı kitabına daxil edilmişdir. İndi isə gəlin görək Xəzər sahillərində hansı quş növlərinə rast gəlmək olar. Xəzərin sahillərindəki qayalıqlarda çoxlu qağayı yaşayır. Bakıda Milli Parkda qağayıları həmişə görmək olar. Xəzərin Azərbaycan sahillərində və adalarda ququşu, sultan toyuğu, qızıl qaz, ördək və başqa su quşları yaşayır. Onlar xırda balıqlarla, sahil bitkiləri ilə qidalanırlar. Xəzərin sularında müxtəlif növ balıqlarla yanaşı Xəzər suitisi də yaşayır. Xəzərin canlılar aləmi Azərbaycan dövləti tərəfindən yaradılmış Abşeron Milli Parkında mühafizə olunur. Xəzər təbii yataqlara malikdir. Xəzərin əsas sərvəti neft və qazdır.
Abşeron yarımadasından şərqdə, neftlə zəngin bölgədə dənizin 100 metr dərinliyində metal bünövrələrin üstündə 100-dən çox süni adacıqlar təşkil olunub, estakadalar düzəldilmişdir. Estakadaların ümumi uzunluğu 400 kilometrdən çoxdur. Estakadaların üstündə çox mərtəbəli yaşayış evləri və ictimai binaları olan neft daşları şəhəri yaradılmışdır. Neft daşları dünyada ilk neft platformasıdır. Neft daşları şəhər tipli qəsəbədir və Bakının Pirallahı rayonunun ərazisinə daxildir. Xəzər dənizi səthindən azca görünən qara qayaların ətrafında tikilmişdir. Abşeron yarımadasından 42 km cənub-şərqdə yerləşən bu qəsəbə, dənizin dibinə bərkidilmiş metal dirəklərin üstündəki estakadalar üzərində dəniz səthindən bir neçə metr hündürlükdə tikilmişdir. Xəzər çimərlikləri Azərbaycan əhalisinin istirahət yerinə çevrilmişdir. Xəzərin qumlu çimərlikləri əhalinin sevimli istirahət yeridir. Yay aylarında əhali dənizin kənarına axışır, istirahət edir, dincəlirlər. Xəzərin zümrüd suyu, qızıl qumu, ultrabənövşəyi, günəş şüaları yay aylarında turistləri cəlb edir. Böyük axın müşahidə olunur. Təhlükəsizlik qaydalarını gözləməklə günlərini xoş keçirir, təbiətin bu nemətindən zövq alırlar. Beləliklə, bugün biz Xəzər dənizi haqqında geniş bilgilər aldıq. Diqqətinizə görə təşəkkür edirəm.